Cavanşir Məmmədov. Qismət olsa xanımımı özüm dəfn edəcəyəm. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Xəbər verdiyimiz kimi bu gün Cavanşir Məmmədov dünyasını dəyişib. O, qəfil ürək tutmasından dünyasını dəyişib. Bir neçə gün öncə Cavanşir Məmmədov açıqlaması ilə gündəmə gəlib. Bizim media xəbər verir ki, Zaur Kemal aparıcısı olduğu həmin Zaur verişinə qonaq gələn sənətkar onun suallarını cavablandırıb. Zaurun, siz demişdiniz ki, həyat yoldaşım əvvəl dünyasını dəyişsin, sonra mən. Sualına, deyəsən müğənni Yusif Mustafayev də belə söyləmişdi. Mən də elə demiş olaram, amma məsafə çox olmasın cavabını verib. Cavanşir Məmmədov Zaur Kemalın, bəs niyə demirsiniz ki, birinci özüm, sonra da həyat yoldaşım vəfat etsin sualını isə, yox, qismət olarsa xanımımı özüm dəfn etməliyəm, həm də ki, Allahın işinə qarışmaq olmaz, kimə nə yazıbsa odur deyə fikirlərini bildirib.